Hörmətli izləyicilər, xahiş edirəm videoya baxmazdan əvvəl Gürbulaq 100 kanalına abunə olasınız. Videoya baxdıqdan sonra like etməyi də unutmayın. Ömür karvanı hey köçüb gedir. Ne saralım ne de solursam dünyalar. Bu köçüb getmeyim nedir mənası? Bir yandan boşalıp dolursam dünya. Baxmırsam dəryada, baxmırsam aha, çətindir əlimdən qurtarmaq yaxa. Baxmırsam yarama, nama, nama, bax vursam yav feryada, bax vursam ha çətindir əlindən qurtarmaq yaxa, alıb kərəntini göz baxa baxa. Alıb kərəntini göz baxa baxa, həyat səmlərin çalırsa dünya, ya dünya. İl qarlay ümid bəsləyənləri, ay aman aman, ay canım ay. İl qarlay ümid bəsləyənləri, firavun təhqəyləri səslənləri. Sən ye. Belə səni qucaqlamaq istəyənləri, ahu tək kəməndə salırsan dünyayı. Ay da, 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 deyirəm düşünən beyinlər qədrini bilməz. Düşünən beyinlər qədrini bilməz. Köçən qalaqlarım vallah bir daha gəlməz, bir daha gəlməz. Daşqın yaradan duyur, daşqın yaradan duyur, yaradan ölməz. Ölsə də şehrinə qalırsan dünya vayca.